vaxtınız xeyir. Mən Sahibə Nəzərova sizə hava haqqında məlumatı təqdim edirəm. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, ara bir tutulacağı gözlənilir, mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 0-4, gündüz 6-9 dərəcə isti olacaq. İndi isə bölgələrimizdə müşahidə olunacaq hava haqqında məlumatla tanış olun. Naxçıvan Muxtar Respublikasında bəzi yerlərdə ara bir yağıntılı olacağı, qar yağacağı gözlənilir. Ayrı-ayrı rayonlarda duman olacaq, qərb küləyi əsəcək. Havanın temperaturu gecə 4-9 dərəcə şaxta, gündüz 3 dərəcə şaxtadan 2 dərəcəyə dək isti olacaq. Qarabağ bölgəsində bəzi yerlərdə ara bir yağıntılı olacağı, qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Qərb küləyi əsəcək. Havanın temperaturu gecə 4-9 dərəcə şaxta, gündüz 0-4 dərəcə şaxta olacaq. Qərb bölgəsinə gəlincə, burada da yağıntılı hava olacağı, qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Qərb küləyi əsəcək. Havanın temperaturu gecə 2-6 dərəcə şaxta, gündüz 2 dərəcə şaxtadan 2 dərəcəyə dək isti olacaq. Mərkəzi Aran rayonlarında sulu qar, qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Qərb küləyi əsəcək. Havanın temperaturu gecə 0-5 dərəcə şaxta, gündüz 0-5 dərəcə isti olacaq. Cənub bölgəmizdə də ara bir yağıntılı olacağı, qar yağacağı gözlənilir. Bəzi rayonlarda duman olacaq, şimal şərq küləyi əsəcək. Havanın temperaturu gecə 3 dərəcə şaxtadan 2 dərəcəyə dək isti, gündüz 2-5 dərəcə isti olacaq. Şimal bölgəsində qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Qərb küləyi əsəcək. Havanın temperaturu gecə 2-7 dərəcə şaxta, gündüz 2 dərəcə şaxtadan 2 dərəcəyə dək isti olacaq. Qərbi Azərbaycanda havanın dəyişkən buludlu olacağı, qar yağacağı gözlənilir. Mülayim şimal qərb küləyi əsəcək. Havanın temperaturu gecə 4-5 dərəcə şaxta, gündüz 2-3 dərəcə şaxta olacaq. Belə, siz hava haqqında məlumatla tanış oldunuz. Sağ olun, salamat qalın.